Salam, Bakı Modeli Məktəbinin tarix müəllimi Hamlet Əliyev. 1736-cı il, su qovuşan qurultayı, Nadir xanın şah seçilməsi, Səfəvilər dövlətinin süquta uğraması. Yəqin ki, bu hadisələri yaxşı yadınızda saxlamışsınız. Bəli, məhz həmən hadisədən sonra Azərbaycanın tarixi torpaqları Qazax, Şəmşədil, Borsalı, Pəmbək, Nadir Şahın əmri ilə xidmət müqabilində Kartli Kaxetiyasarına verilmişdi. Həmən dövrdən bu torpaqlar Kartli Kaxetiyanın tərkibində qaldı və nəhayət 1801-ci ildə Rusiya çarının imzaladığı manifestlə Kartli Kaxetiya və onun tərkibindəki bu torpaqlar da Rusiyanın tərkibinə keçdi. Azərbaycan torpaqlarının Rusiya tərəfindən işğalı belə başladı. Çar hökuməti Gürcüstan ərazisindən istifadə edərək özünün Azərbaycan barəsindəki işğalçılıq planlarını həyata keçirməyə başladı. Çar zabiti Knoringi əvəz edən general Sisyanov Qafqazdakı Rusiya qoşunlarının baş komandanı təyin edildi və Rusiyanın Cənubi Qafqazda müstəmləkə siyasətinin icraçısı təyin olundu. Pavel Sisyanov Azərbaycanın taleyində qanlı izlər qoydu. General Pavel Sisyanov Gürcü zadəgan nəslindən çıxmışdı. Çar hökuməti Cənubi Qafqazdakı bütün mülki hərbi hakimiyyəti Sisyanova etibar etmişdi. Sisyanov isə çox qəddar idi. O, Azərbaycan xalqını, ümumiyyətlə, Cənubi Qafqazın türk-müsəlman əhalisini sevmirdi. Azərbaycanın Rusiya tərəfindən işğalının girişində onun bir çox Azərbaycan xanlarına göndərdiyi alçalıcı məktublar buna dəlalət edir. General Sisyanov Zarbalakən cəmatlığının ələ keçirilməsinə böyük əhəmiyyət verirdi. Çünki bu ərazi Gürcüstandan Azərbaycanın içərilərinə doğru uzanan yolun üstündə idi. Azərbaycanın şimal-qərb torpaqlarını ələ keçirməyə çalışan Gürcü hakimləri də Sisyanovun ətrafında birləşmişdilər. Rus qoşunları bu ərazilərdən keçib Azərbaycanın içərilərinə doğru irəliləyəcəkdilər. 1803-cü ilin yazında Rus qoşunları Gürcü qoşunu ilə birlikdə hücuma başladı. Onlar Zarbalakəndə yerli əhalinin müqamətliyi ilə rastlaşdı. Qanıq Alazan çayı sahilində döyüş baş verdi. Müqaməti qırdıqdan sonra general Qulyakov Balakəni yandırdı. Car işğal olundu. Zarbalakəndən 9 nəfərdən ibarət səlahiyyətli nümayəndə heyəti Tiflisə general Sisyanovun yanına getdi. Burada onlarla Zarbalakən cəmatlığının Rusiyanın hakimiyyəti altına alınması barədə müqavilə imzaladı. 1803-cü il aprelin 12-sində Çar Rusiyası ilə Zarbalakən cəmatları arasında imzalanmış bu müqavilə Antlı Öhdəlik adını aldı. Antlı Öhdəlik adlı bu sənəddə deyilirdi. Carlılar Çar xəzinəsinə ipəklə xərac ödəyəcək, sədaqət əlaməti olaraq cirov verməlidir, Rus qoşunlarını öz ərazilərində yerləşdirməlidir. Lakin əhalinin itaət şərtlərini yerinə yetirmədiyini görən general Qulyakov 1804-cü ilin yanvarında yenidən Cara hücum etdi. Car yenidən işğal olunub yandırıldı. Sonra Rus qoşunları Zaqatalaya doğru yeridilər və Zaqatala yaxınlığındakı dərədə carlılar tərəfindən hücuma məruz qaldılar. Qanlı döyüşdə carlılar qələbə qazandı. Rus qoşunlarının salamat qalmış hissəsi Muxaq kəndinə geri çəkildi. General Qulyakov isə öldürüldü. 1804-cü ilin martında carlılar müqavimət göstərmiş adamların əf olunması barədə xahişlə Sisyanova müraciət etdilər. Sisyanov carlıların xahişini rədd etdi və onlara məktubunda yazdı. İstəyirsiniz ki, mən sizə inanım və əf edim. Gözləyin, gəlirəm. Orada mən sizin bütün evlərinizi yandıracağam, sizi yandıracağam, uşaqlarınızın və arvadlarınızın isalatını dartıb çıxaracağam. Carlılar yenidən hücuma keçmiş Rus qoşunlarına müqavimətin mənasız olduğunu görərək mübarizəni dayandırdılar. Martın 29-da car işğal olundu. Zarbalakənin işğalından sonra qonşu İlisu Sultanlığı da Rusiya tabeliyini qəbul etməli oldu. Lakin Sisyanov Zarbalakən, İlisu və Şəki xanlığı ərazisindən Azərbaycanın içərilərinə doğru hücuma keçməyə cəsarət etmədi. Azərbaycanın içərilərinə doğru yol açmaq üçün Rus işğalçılarının növbəti hədəfi Gəncə xanlığı idi. Məhz bu səbəbdən general Sisyanov Gəncə xanlığı üzərinə hərəkətə keçdi. Gəncə xanlığı 18-ci əsrin 90-cı illərindən Çar Rusiyası ilə diplomatik münasibətlər saxlayırdı.
Cavad xan Sisyanovun Rusiya himayəsini qəbul etmək təklifinə cavab olaraq belə yazdı. Mənimlə müharibə etmək fikrinə düşmüsənsə, mən hazır. Uğur isə Allahın əlindədir. Qaldı şəhərin təhvil verilməsinə, xam xəyalından əl çək. Gəncəyə yalnız mənim meydimin üstündən kesə bilərsən. Mən öləndən sonra, özgə yolla yox. General Cavad xanın məktubuna yekəxanalıq və eytinasızlıqla cavab verdi. Bu isə münasibətləri daha da kəskinləşdirdi. Sisyanov Gəncə xanlığına qarşı amansız tələblər irəli sürdü. O, Cavad xandan ildə 20 min çervon ödənç tələb edir və yazırdı. Əgər mənim təklifimi qəbul etməsən, Gəncəyə atəş və qılıncla gələcəyəm. Gəncəyə doğru yolda şəhərin iki vəsliyindəki Quru Qobu adlı yerdə Rus qoşunları ilə gəncəllər arasında ilk döyüş baş verdi. Cavad xan bir qədər müqavimətdən sonra döyüşçüləri ilə birlikdə yorğun halda qalaya qayıtdı. Bundan sonra Rus qoşunları Gəncəni mühasirəyə aldılar. Mühasirə bir ay davam etdi. 1804-cü il yanvarın 2-sindən 3-sünə kesən gecə Rus qoşunları qalaya hücuma başladılar. Onların iki cəhdi dəf olundu. Qalanın müdafiəçiləri inatlı müqavimət göstərdilər. Lakin şəhərdə yaşayan azsaylı ermənilər Rus işğalçılarının xeyrinə xəyanət yolunu seçdilər. Şəhər darvazalarını açdılar və Rus ordusunu qalaya buraxdılar. Cavad xan və onun oğlu Hüseynqulu ağa döyüşlərdə qəhrəmancasına həlak oldu. Qanlı döyüşlərdən sonra Gəncə qalası Rus hərbi dəstələri tərəfindən tutuldu. Gəncə xanlığı ləğv olundu. Şəhərin qədim adı dəyişdirildi və 1-ci Aleksandrın arvadının şərəfinə Yelizavet Pol adlandırıldı. Gəncə adını çəkmək qadağan olundu. Bu qaydanı pozanlar cərimə olunurdu. Tarixçilərin dediyinə görə, Xan sarayı ələ keçirildikdən və Cavad xan öldürdükdən sonra Sisyanov Cavad xanın ailəsinə baş sağlığı vermək üçün saraya gəlir. Burada o, Cavad xanın həyat yoldaşı Bəyim xatına pul kisəsi təqdim edir. Bunu təhqir kimi qəbul edən Bəyim xatın cavab olaraq xidmətçisinə sandıqdan pul gətirməyi işarə edir. Həmin pulları Sisyanovun üzünə çırpır və Sisyanovun üzərinə qılın çəkir. Əskərlərin köməyi ilə Sisyanov buradan qaçıb canını xilas edir. Beləliklə, Rusiya Azərbaycanın digər ərazilərində işğal etmək üçün imkan qazandı. General Sisyanov, Mayor Lisaneviçi Qarabağlı İbrahim Xəlil xanın yanına göndərdi. Onu tabi etmək üçün bir məktub hazırladı. Qarabağlı İbrahim Xəlil xan Sisyanovun bu tələbinə necə cavab verəcək? Rusiya Azərbaycanın digər xanlıqlarını da işğal edə biləcəkmi? Qonşu İranda Qazarlar dövləti Rusiyanın Cənubi Qafqaza apardığı bu işğallara göz yumacaqmı? Bütün bu suallara cavab vermək üçün bizim növbəti dərslərimizi izləyin. Sağ olun.